ların arxasında nə durur, bunu gözəl bilirik. Dəfələrlə bu haqqda açıqlama da vermişik. Açıqlamadan sonra daha çox birə bəzə görmüşük ki, ə, həmkarlarımız görmüş ki, bizim əksimizə informasiya yayırlar. Amma əslində budur ki, yəni Gərbin aktivləşməsi ilə bütövlüklə bu inisiativi əlinə almağı ilə təbii ki, burada indi Rusiya qıcıqlanacaqdır, Rusiya paxlıq edəcəkdir və niyə də tutması, niyə də olması siyasətdir. Ə, regiondur. Burada maraqları 200 ildən artıqdır bu regiondadır Rusiya. Yəni birdən-birincə siz təsəvvür edin ki, siz oturursunuz pust hoca da 200 il işləyirsiz bu studiyada. Kimsə gəl kənarda dey bu studiyanı təqil ver mənə. Mən oturacağam bu. Zahir bəyə verərsiz bu studiyanı ola da təqil. 200 il siz otmuşuz bu vəziyyətdə. Bir də müqayisə elə. Yox, má, yox, yox, o, mman, yox şim는지, şey Rusyan, mən yox, mən yox, mən başqa şey deyirəm. Azərbaycan bütövlüyü ilə Rusiyan Mən Azərbaycan aspektindən baxmıram. Mən yəni Qərb ilə Rusiyanın arasında gedəm bu münasibətlərdən danışıram. Mən az azərbaycan hələ -həl ki -həl -həl aspektlər toxunmamışam. Bəli. Ə, yəni dediyim budur ki, yəni Rusiya 200 ildən artıqdır oturubdur regionda, burada möhkəm lənipdir, bütövlüklə resurslar əlindədir. Hələ xüsusən də hesab etsək ki, bütövlüklə Ermənistan əlindədir və birdən birə gəlir və burada deyir ki, burada bütövlüklə bu məsələlərə mən çözecəm, mən məsələ balanslaşdıracağam. Təbii ki, indi Rusiya buna imkan verməyəcəkdir. Çalışacaqdır ki, burada tərəfləri, həmin o münaqişə tərəflər olan tərəfləri cəlb eləsin öz tərəfinə. Burada da daha çox aspektdə burada ə, aksent olunur Ermənistana. Nə üçün Ermənistana? Çünki Ermənistanın apardığı yeri stabil siyasət belə bəlli deyil. Bir gün İrana, bir gün Turana, bir gün nə bilim Amerikaya, bir gün Rusiyaya qaçaq paşinyanın. Yəni stabil bu adamın fikrini tuta bilmirlər nə ki, o da inkar eləyir. Bax bu buna görə Rusiya daha çox təzyiqlərini təsir edir Ermənistanla. Yəni Azərbaycanın qırmızı xətti bəllədiyi strategiyası bəllidir, dövlətçilik bəllidir. Xüsusən də 44 günün müharibədən sonra torpaqlarımızı işğaldan azad eləmişik. Biz artıq orada bütövlüklə o iqtisadi layihələrimizi həyata keçiririk. Qonşularla sıfır istiyirik səviyyəsində olmaq, müzakirələrdə olmayaq. Beynəxalq həm o nəqliyyat yollarının açılmasıdır, Zəngəzər yolunun açılmasıdır, bütövlüklə o neft kəmərlərinin açılmasıdır, gədim o Çin yolunun, İpək yolunun belə forması. Bu proseslərdə burada nə peşəki biz hazırlayırıq. A Ermənistan nə edir? Ona görə də Ermənistan hələ bu günə qədər o implementasiya olunmuş o beyinəxalq qaydaları, qanunları, hüququn əbilə həyata keçirməyibdi. Bu etmir də ona görə də mən Ermənistanın bundan sonra hansısa bir bu məsələlərdə atdım atacağına, nəqidirən doğru bu ə, özünü aparacağına açıq deyim mən ə, skeptik yanaşıram. Yəni şüflənirəm mən onların bu yanaş atdımları ona görə də gedəcək Ermənistan yenə də Rusiyada başlayacaqdır yenə ağlaşma qoymağa ki, Ermənistan Azərbaycan Laçın yolunu bağlayıb. Yəni standart sözlərdən danışacaqlar. Burdan başqa Ermənistan orada hansısa bir təklifi ortalığa qoya bilməyəcək. Yenə qeyd edirəm burda, burda Qərbin artıq aparacağı siyasət var. Qərbin konkret paketi hazırdır. Paket də məlumdur, bəllidir. Nədir? Nədir? Paket budur ki, ə, Azərbaycan bütövlüyü ilə sərhədləri tanınır. Ermənistan Azərbaycanın azər Ermənistan Azərbaycan Ermənistan ərazilərini demirsiniz, 91-ci ilin Almatıbı olsun. La bu anlaşma ilə bu əslində 91-ci ildə sərhəd olmayıb, xəritə olmayıbdı. Bu 74-75-ci illiyin xəritələrini. Bunu əslində 91-ci ildə tanınıbdı ərazilər. Və bu baxımdan Gəl deyir ki olsun, bu da qoyulsun. E, kommunikasiyaların, yol kommunikasiyaların açılmağı olsun. Zəngəzur dəhlizi demirsən? Zəngəzur dəhlizi olsun. Amma Zəngəzur dəhlizində artıq burada bir məsələ var. Yəni burada görürsüzmü ki, Charles Michel özü də işarə elədi ki, bu Zəngəzur dəhlizini beynəxalq təmojunu sisteminin bütövlüyü ilə onların o himayəsi altında olmalıdır. Bu nə deməkdir? Bu deməkdir ki, 10 Noyabr anlaşmasında imzalanıbdı və orada bəndlərdə qeyd olunubdu ki, həmin kommunikasiyalara, həmin Zəngəzur yoluna kim nəzarət eləyəcəkdi? Rusya Federal Təhlükəsizlik Səfət qoşunları. Yəni bu avtomatik olaraq Rusiyaya atıldı, kənara bu məsələ bu proyektə. Burada kimmiş müdaxilə edəcək? Beynəxalq həmin o tama modulunun sisteminin o təşkilatının qüvvələri burada iştirak edəcək və köməkli göstərəcəklər. Bu daha təhlükəli deyil? Yox, indi burada bir məsələ var, indi digər məsələ var, gələcəyim olar. Türkiyənistanın da istəyi odur əslində əlbəttə <laughs> ki, qüvvələrin ora ora gəlb olunması. Əlbəttə, indi digər məsələdə isə digər məsələdə. Ee, məsəl de, keçmiş, Qarabağ məsələsi də keçmiş Dağlıq Qarabağ Yəni başa düşdünüz də necə? Dünənə qədər deyildik deyil ki, Qarabağ, Qarabağ, heç dağlıq Qarabağ sözünü istifadə etmirəm. Amma bu gün artıq, yəni iki tərəfləri balanslaşdırmaqdan öte keçmiş dağlıq Qarabağ. Yəni artıq bu gün dağlıq Qarabağ yoxdursa, onun ə, hansısa bir statusuna söhbət gedə bilməz. Onu tutalım ki, hesab edək ki, faktor kimin qəbul olmama bilməsi. Yəni bu məsələdə də Rusiya nə istəyir? Hə. Burada indi Qərb və Amerikan istədiklərindən biri də budur ki, Qarabağ danışıqlarında burada artıq Ermənistan qoşulmayacaq danışıqlara. Hə. Birbaşa Azərbaycan dövləti ilə həm separatçı rejim arasında o cəhə sıq güvəllər arasında danışıqlar keçirib masa arxasında 3-cü qüvvə təşkil edib orada iştirak eləsin. Beynəlxalq hansısa bir qüvvə iştirak eləsin. Tutalım ki, ATƏT-in qru qrupun ordan nümayəndələri iştirak eləsin. Vaxtdakı BMT-nin hansısa bir e şöbəsi orada gəlsin, ortadan çıxarlarda həvalə eləsinlər, onlara köməkli göstərsin. Bax, qorxu tərəf budur. Qorxu tərəf budur ki, çünki Azərbaycan dəfələrlə bunu açıqlama veribdi ki, Azərbaycan və Qarabağ arasındakı gedən bu məsələlər artıq öz həllini tapıbdı. 3-cü qüvvənin bura müdaxilə etməsini. Bu yol verilməzdir. Bax, bu məsələ bir az problemdir. Rusiya nədir?

Gəlin bütövlüklə demirsiniz 91-ci ilin xərfəsə əsasında demilitarizasiya, demokratiya olsun. Olsun. Amma Qarabağ məsələsini, Qarabağ məsələsini biz çözəcəyik. Tövlüklə Azərbaycanın xeyrinə burada ermənlərin, Qarabağ ermənlərinin status məsələsində söhbət getməz. Olar gədə bilər mədəni statusla gədə bilər. Yəni sabah öz dillərində danışsınlar, öz dilində kitab çap eləsinlər, televiziyalar açsınlar, kilsələrinə gedib ayinlərini oxusunlar. Amma burada dövlət idarələrinə, strukturlarına gedə bilməz. Yəni burada xarici işlər naziri elə olmaz. Yani haklı işler Nazirliği olmaz. Müdafaa naziliği yaratmak olmaz. Azerbaycan'ın pasportu olmalıdır mütlek şekilde. Ama... bütövlüyü ilə bu sülhü mən yaradacam, bu qayda-qanunu yaradacam. Bir şərtim var. Ermənistan da, Azərbaycan da gəlib həmin o ümmi ittifaqın altında girməlidir. Yəni Belarusiyayla ittifaq bağlayıb da bir mütəfaq bir yenidən qayıtmaq istəyir də Sovet o ittifaqına. Ona görə də yəni bax burada Rusiyanın da bu qorxulu ən çətin məsələlər ki, hansı ki bizi seçim qarşısında olan məsələlərdən biri budur ki, hər iki tərəfi sülh yaratmaq istəyir, barışdırmaq istəyir, bir şərtlə ki, hər iki dövlətləri gətirib həmin o ümmi ittifaqın altında, şətri altında birləşdir